Dözüləsi ağrı deyil, bilirəm. Adam istəyir çıxarda tulluya. Bax gözəl qardaşım, sənin dişin niyə ağrıyır? Niyə laxlayır? Bəzən diş qalır qıraqda, sümüklərin ağrısından ölürsən. Çünki kalsiumun çatmır. Bəs necə eləyək ki, həm dişlərimizi qoruyaq, həm də sümük ağrılarından qurtaraq? Ekrandakı ürəyi qızart, ətraflı izah eləyim. Sənə lazım olan For D3 K2 vitaminidir. Çünki həftədə bir flakon For D3 K2 vitaminini qəbul etdiyin zaman kalsiumu birbaşa dişlərə və sümüklərə çatdırılmasını təmin eləyir. Nəticədə sümükləri möhkəmləndirir, damağı, dişləri möhkəmləndirir, xəstəliklərin yaranmasını önləyir, sümük ağrılarını azaldır, damarlarda kalsium çökməsini önləyir, damarların keçiriciliyini bərpa eləyərək ürək qan dövranını yaxşılaşdırır. İmmun sistemimizi gücləndirir, xəstəliklərdən qoruyur, əhval-ruhiyyəmizi yaxşılaşdırır, yorğunluğu, halsızlığı, səhər-səhər yuxudan duranda o yuxudan doymamaq kimi problemləri tam şəkildə aradan qaldırır. Üstəlik ölkənin bütün apteklərində əl satandır, büdcəyə uyğundur. Əksər K2 vitamini ilə kombin olunmuş D vitaminlərindən ucuzdur. Tapa bilməsəniz əczaçılarımızdan xahiş eləyin, zakaz verib gətirsinlər.